Azərbaycanın e, bax orada Rusiyanın rolu böyükdür. Çünki Tofiq İsmailov Qarbaçovu bir mənalı şəkildə e, SSRİ-nin icra e, qurultayında da sonra parlamentdə də bu məsələləri qaldırmışdı və Qarbaçov göstəriş vermişdi ki, e, toka belə ubrat onu götürmək lazımdır. Bu problemi onu hazırladılar. Azərbaycandan e, ən e, güclü adamları ora yığdılar, hamısını bir o, indi helikopter deyirlər, vertolyota. O vertolyot vurulmamalı idi. Bu günə qədər açıq qaldı ki, necə olur ki, e, komendantın Safonovun vertolyotu o mümkün deyildi. Və bunu müşahidə edən içə vertolyot niyə qara kəndə çatmamış, daha doğrusu Xocavəndə çatmamış, Moğanın üstündən ayrıldı. Overlyatları kim geri çağırdı? Miyə Ağdam aeroportunun e, nədir? Rəhmətli in adı da yadıma düşəcək. Alıb? Yox, yox. Alıb Mustafa yox, jurnalis idi. Deydi, yox, jurnalist idi. Jurnalistlər çıxdı. Orda var idi. Yo, aeroportun rəhbəri var indi adı yadıma düşəcək. E, onun o izahatını vermişdi ki, biz e, vertolyotunun süvasına icazə vermədik. İcazə verir. Ya heç kim icazə necə olub o qalxdı? Ax o pilotlar kimi idi. Sonra uzun müddət araşdırma aparıldı. Necə oldu ki Rusiyanın generalı ölür, amma Rusiyanın heç bir rəsmi orqanı hər hansı bir başsağlığı vermir. Rəhməti Tofiq Dağirov var idi. Çox peşəkar, ə, Azərbaycanı sevən bir ziyalı idi. O da ona Milli Məclisdə çalışırdı o bütün qəzetləri yığmışdı. Ardıcı Krasnizvezdan, Mizvezdan, nə rus hərbi qəzetlərinin hamısını o müddətin hansını arxivdə biz araşdırdıq ki, ən azı general öləninə bir başsağlığı verməlidilər. Özbək yox, demə də, məsələn, Özbətkə, Qazaxstanı, Qazaxıstan, Qazaxstanı generalına vermişdilər. Amma ona yox marağıldı. Deməli, bu Əli sildi... Əlif Hacıyev olub. Əlif Hacıyev. Yox, Əlif Hacıyev o işdə olmuyor. Əlif Hacıyev mənim dostum yapsınlar. idi. Burada. O Xocalı aeroportunun komendantı idi. Ya, yox, yox Ağdamın Noruzlu aeroportundan qalxmışdı o. E, Nəysə iki adda bir adamdı. İndi adı sual qəfil oldu deyə. Deməli, de. bir sualım da var. E, həmin o vertolyota dəvət olunanlar arasında Tamerlan Qaraev də olub. Sonra son mərhələdə deyirlər biz tələb tərk eləyib. O vaxta nasıl bilirsiniz ki, mən orada sən? olmamışam. Noyabr ayının 19-da biz onu deyim ki, parlamentlər arası qrup yaradılmışdı. Həmin qrupa rəhmətli Əfətdin Cəlilov rəhbərlik elirdi. Hər həftə bir gün keçirdük. Kainavan qəsəbəsi vardı, Ermənistanın, Qazaxstan keçirdük ora. Orda görüş keçirilirdi, danışıqlar aparırdı ki, bu münaqişə necə Yəni danışla prosesinin münaqişənin həll olunması yolları müzakirə olunurdu. Bir, bir dəfə də Qazaqda görüş keçirilirdi sərhəddə. Orda mən bir şey deyim ki, məsələn bir dəfə Kainovanda bizi götürdülər. Millətçilər gəldi ki, burada deputatlar, nazirlər var, bunlar, Məhəmməd Əsədov da orada idi. Onda Əsadov e, köməyici durur, onun durmalıdı Ənvər adında e, həm silah var, idi, cəmi 1 onda silah vardı, amma qumbaranı verdi ki, biz bunların əlinə sağ keçsə Qaraqabğədəcək. Bizim ölümümüz yetməlidir burda. Yəni o addım atdıq. Biz e, 20-si yox, 21-i yeni görüş idi. Noyabr 19-unun mütəllib boyundan Ukraynada nümayəndə heyətinin görüşü idi. Mən də iştirak elərdim. Aeroportda inəndə e, rəhmətli e, Tovuq müəllim gəldi dövlət katibi. Dedi mən Qarabağa getmək istəyirəm, dedi getmə, təhlükəlidir. Bu hə. mənim yanımda olub. Məni də xilas elən Məhəmməd Əsədov oldu. Mənə dedi ki, mən də getməliyəm, çünki mən onda Qarabağın təmsilçisiyəm. Elə o sualı vermək hə. istədim ki, sən də mi gedəcəksən? Hə, mən də gedəcəyəm. Nə oldu? Məni mən mən Məhəmməd Əsədov dedi ki, biz bir çı günü Ermənistan'a gedəcəyik görüşə, Kainavana. Sən indi gəlmisən, saba istirahət elə bir gün çıxaq. Saba səhər artıq 5-də, e, yəni bizə məlum oldu ki, vertolyot vurulub. Vertolyotu vuranların da arxası heycandı. Yəni Qara Kənddən vurulmuşdu. 6 nəfər iştirak etmişdi. Ruslar onu bilirdi. E, onları, e, yəni Azərbaycan vətəlik təlşəsi orqanları onları izlədi. Onları keçirdilər İran arasına, oradan yoxa çıxdı. Yəni izi itirdik amma Rusiyanın vertolyotun vurulmasına xəbəri var idi. Hop. Orda Rusiya birmənalıdır. Bu gündə Rusiya yenə e, Azərbaycan üçün istənilən təxribatı hazırlayır, hazırlayacaq. Biz bunu bilməliyik. Amma e, necə deyirlər? E, düşmənimiz e, tanıdığımız kimi e, bilərik ki, bunlar Ermənlərlə birmənalı şəkildə eyni mövqeydədirlər. Hələ hazırda Rusiyada müəyyən siyasi hərbi elitanın içərisində Ukraynadakı uğursuzluğu sortalamaq üçün e, Qarabağda e, təxribat törətməyə hazırdırlar. Buna da hazır olmalıyıq. Deməli, cümşüd mədfn mərasimində iştirak eləmişdiz də yəqin ki. Bəli, bəli. Bax, burada da yazırlar, o vaxtda belə fikirlər yayılmışdı ki, onların arasında sağ qalanlar var idi, onları əsir saxlıyırdılar. Bu halda nə məlumatınız var? Belə bir, bir məlumatlar idi. Sülfü Hacıyevin ə kürəkəni göbürü orqanlarında işlətdi, adı yadıma düşəcək. O onlar Ermənistandan ıı, yəni bir məlumat almışdılar ki, ıı, indiki Göyçək gölündə bir ada var. Orda saxlanılır. Sülfanciyevdən Məhəmməd Əsədov haqqında məlumat var idi. Hətta prokuror haqqında da dedilər. Cinayət prokuroru tanınırdı. Yox, yalan söhbətdir. Ya çox haralda araq... vertolyot yerə düşmüşdü, sonradan vertolyotu vurmuşdular. Yəni vertolyot endi yerə sağ-salamat enib. Aha, bu çox maraqlıdır. Sonra vertolyot vertaliotu... vertaliot deməli enib ki, bunlar işdir, yox, güllə ilə vurmuşdular. Adətən vertolyotun güllə dəyəndə o ağırlıq mərkəzin itirir. Çünki biz e, Ağcaqənd döyüşlərində bizim də vertolyotu vurublar, biz də enmişik. Sonra Amon bizi gəldi xilas elədi. Yəni e, o e, mütləq endirmək lazımdır ki, yerlərdə vertolyot part, partlayacaq. E, burada da vertolyot vurulmuşdu, bunlar enmişdilər yerə. Amma e, yəni sonra aparılan o həm balistik analiz, həm o meytlərin düzülüşü, həm digərləri, yəni əgər vertolyot yanmışsa Tofiq İsmayilov tamam tanınırdı. Ha, hə, bu mümkün deyildi. Yerə düşəndə zərbədən ola bilər, hansısısa qəfil düşmədən ölenlər var idi. Amma e, yaxın məsafədən vurulmuşdu. E, ki e, iz itirməkdən ötəri, çünki e, orada e, buraxmamışdılar Azərbaycanın e, heç kəsi Azərbaycanlıları ora buraxmamışdılar. Yaxşı olar ki, o barədə ən yaxşı məlumatlı o vaxt Xocalının polis rəisi vardı, Sadr Məmmədov. Bəli. O çox gözəl informasiyaya malik adamdır. Onu dəvət eləsəniz o daha yaxşı bilir. Yəni bunun üzərindən <laughs> artıq mehdilər bax dediniz ki, tanından idi. Bax o mehdilər. Yox, cəmi 3-ü tanınırdı. Qalanların e, DNK-sını elədilər. Kim idi? Onda e... Azərbaycanda oldu da o. Amma onun e, e, söhvəti Rusiyada idi. Yox, ədliyanı, yox, bizim Səhiyyə Nazirliyi elədi. Yəni e, orada 22 adam olmalı idi. Orta hesablan 16-sının DNK-sı məlum idi. Mən bildiyimə görə ə e, qalanları necə oldu onu da bilmirəm mən. Ona görə bu fikirlər ona görə formalaşır. Heç kəsə də fikir söyləməkdə kimisə günahlandırmaq olmaz. E, amma amma o dövrdə dövlətin içində idi siz dövlət başçısı kimi. Yox, onun e, əsas Yox, orada danışıqlardan bax onun bu günə qədər də qaranlıq qalan e, bütün bu məsələlərdə, yəni e, Azərbaycan daxilində Rusiyanın adamlarından bunu aradan çıxarması onun qara qutuları idi və hə. sonra da cinayət iş açılmışdı. O cinayət işinin Rusiyaya aparılmasıdır. Bu günə qədər də, yəni sonra düzdür, Azərbaycan hər prokurorluğu cinayət işi açdı. O məsələ indi mən bilmirəm, prokurorluq hansı səviyyədədir, amma cinayət işi ilə bağlı əsas ə, o şey hansı ki, bilavasitə sübutlar idi, dəlil sübutlar. Onlar yoxa çıxdı. Həm e, o vertolyotun hissələri ilə bağlı e, konkret e, Azərbaycan tərəfi dəvət eləmişdi o ana analitiklər, xarici analitiklər olmalı idi orada. Onların o apardığı, yazdığı arayış necə oldu, mən bilmirəm. Amma onu bilirəm ki, qutunu e, Güya Rusça toxumaq adına apardılar. Orda e, bütün hallarda bir neçə saniyə dolsa e, o onlar peşəkar vertolyot sürənlər bunu bilir. Çünki çox maraqlıdır ki, o vertolyotun yəni pilotları Azərbaycana səsə gətirilmişdi. Həmin yəni, hichaydı, nə idi? Heç bir onu yoxlayıb bir ortaya çıxaran olmadı bu məsələləri. Yəni bu məsələlər e, artıq gündəmə gələn vaxtı Azərbaycana Aral barazan qarışdırdılar, dövlət çevrilişi gündəmə gəldi. Rusiya gördü ki, bu məsələlər ortaya çıxacaq. Azərbaycanın hakimiyyət dəvri